Bu arada isə dəyəli izləyicilər, Xankəndinin təhvil-təslim prosesi niyə 3 ay davam edəcək? Əsas sual budur və hal-hazırda bu istiqamətdə detallar səsləndirilməlidir. Mən onu sizin nəzərinizə çatdırmaq istəyirəm. Konkret olaraq Xankəndinin təhvil-təslim prosesinin 3 aylıq sürəci ilə bağlı yeni məqamlar var. Bizi izləyən, bizə qoşulan bütün tamaşaçılarımızı salamlayıram. Onlardan verilişimizi bəyənib paylaşmalarını və kanalımıza abunə olmalarını rica edirəm. Belə ki, Qarabağdakı separatçı rejiminin özünü rəsmi olaraq buraxmağı əndən sonra müzakirə olunan məsələlərdən biri də prosesin niyə 2024-cü ilin 1 yanvar tarixinə qədər davam etməsi yaxud niyə indi tam ləğv edilməməsi ilə bağlıdır. Dünən bu xəbəri alanda ilkin verilən reaksiya məhz bu istiqamətdə idi. Niyə onlara 3 ay vaxt verik? Acaba bu 3 ayda onlar qüvvətlənə bilərlərmi? Güclərini yenidən səfərbər edə bilərlərmi və bu vaxtı sırf hiləgər bir plan həyata keçirilməsi üçün istifadə edə bilərlərmi? Ermənistanda müxtəlif iddialar irəli sürülür və iddia dur ki Paşinyan hakimiyyəti separatçılardan belə istəyib və 1 yanvarı yeni il bayramını ermənilər üçün yasaq çevirməyi planlaşdırırlar. Azərbaycan da isə belə bir iddialar irəli sürülür ki, 3 ay ərzində vəziyyət dəyişə və separatçılar yenidən dirçələ bilərlər. 3 aylıq vaxt məsələsi də Rusiyanın planıdır. Bu fikirlər də dünənən etibarən səslənirdi, dəyərli izləyicilər. Mən isə xatırladıram ki, bu iddiaların heç birinin inandırıcılığı yoxdur. Təbii ki, Ermənistanda kimlərin hansı iddia irəli sürdüyü, nələr uydurduğu bizim üçün də maraq xlo deyil Azərbaycan da irəli sürülən iddialar isə Reallığa ümumiylə uyğun gəlmir və mövcud reallıqları nəzərə almadan irəli sürülən iddialar isə absurd görünür. Birincisi, qarşıdakı 3 ay ərzində Qarabağda separatçıların dirçəlməsi üçün hərbi, siyasi, iqtisadi imkanları praktiki olaraq yoxdur. İkincisi, nəinki Rusiya istənilən güc bu vəziyyəti ümumiylə dəyişdirə bilməz. Özünü buraxan separatçılara 3 ay, yəni 1 yanvar 2024-cü il tarixinə qədər vaxtın verilməsinin yeganə səbəbi isə təhvil-təslim prosesinin həyata keçirilməsidir. Azərbaycan bunu 24 saat ərzində də edə bilər, lakin belə bir addım Erməni əhalisinin reintegrasiya prosesində problemlər yarada bilər. O baxımdan Xan kəndində mərkəzi hakimiyyətin bərpası mərhələ-mərhələ həyata keçiriləcək və bayrağımızın ən geç 3 ay sonra Xan kəndində dalğalanacağı isə şübhəsizdir, dəyərli izləyicilər. Yəni indiki məqamda Xan kəndinin e, dediyimiz kimi təhvil-təsrim prosesi ilə bağlı önəmli məqamlar var. Ermənlilərin gedişi və İrabanın hücum planı var. Bakı bu buna hazırlaşır. Yəni heç vaxt arxayın olmalı deyilik. Ermənlər hər zaman böyük bir hiylə ilə, böyük bir planla yenidən güvətlənə bilərlər tezisi də dediyimiz kimi hal-hazırda kifayət qədər ciddi müzakirə olunan məsələlərdən biridir, dəyərli izləyicilər.